Qarabağ Kopenhagen oyununa maraq olduqca böyükdür. Biletləri yalnız kasalardan almaq mümkündür və bir nəfər ən çoxu 3 bilet ala bilər. Azərbaycan futbolunda bu da bir yenilikdir. Oyuna hələ bir gün qalıb, amma demək olar ki, biletlər bitib. Qarabağın möhtəkəm tarixi maçına sayılı saatlar qaldı. Bəli, komandamız sabah təxminən bu saatlarda Danimarka Kopenhagen ilə Tofiq Bəhrəmovun Respublika stadionunda üz-üzə gələcək. Oyuna maraq kifayət qədər böyükdür. Satışa çıxarılan 30 mindən çox biletdən təxminən 27 mini satılıb və qalan biletlər sabah satılacaq. Oyun vaxtı isə stadionun tamamilə dolacağı gözlənilir. UEFA Çempionlar Liqasının play-off mərhələsi çərçivəsində keçiriləcək Qarabağ-Kopenhagen oyununa maraq olduqca böyükdür. Oyun üçün satışa çıxarılan biletlər artıq tükənmək üzrədir. Bir gün ki, kasa fəaliyyət göstərdi. Artıq 1 saat ərzində bu 2 sektor alındı. Yəni hamısı bitdi. Sabah biz planlaşdırırıq 2 sektor satışa çıxaracaq. 25 bin də 5-ci sektorlar. Hazırda Tofiq Bəhrəmovun Respublika stadionunun qarşısındakı kassalar ehkam bağlanıb. Satışa çıxarılan 30 min biletdən 3 mini qalıb ki, bunlar da sabah satılacaq. Kassalar önündə yüzlərlə azarkeş əliboş şəkildə geri qayıdırlar. Gün almaq istəyirdi, sabaha çox adam gələdirdi. Vermirlər bir. Dünlər yoxdur. Xarı. Klub rəsmisi bildirdi ki, əslində biletlər dünənə qədər satılıb qurtarmalı idi. Ancaq biletlərin qara bazara çıxarılmasının qarşısını almaq məqsədi ilə tam satılmayıb. Bu gün və sabah üçün də saxlanılıb. Biletləri yalnız kassalardan almaq mümkündür və bir nəfər ən çoxu 3 bilet ala bilər. 4 dənə sektor saxladıq. Yəni biz bilirdik ki, belə bir izdiham yaşanacaq. Və qara bazarın qarşısını almaq üçün son gündə bilet satışı olması üçün biz 2 sektor saxladıq ki, cəmaət gəlib qara bazardan 10 manat bilet almasın. Gəlsinlər 1 manatı bizdən alsınlar. Yəni son gündə. Qarabağ-Kopenhagen maçı sabah Tofiq Bəhrəmovun Respublika stadionuna keçiriləcək və saat 20:00-da start götürəcək. Bürət Salikoğlu, Rabi Səfərov, Space.